Salam, Vüsal bayağı. Şükür, çıxardır. Aleykum, salam. Şükür, baxırdı. Jiyidən olmuşlarım. Şükür, bayağı, şükür. Bayağı, TikToker başlayır, başlı videonu dekord edəm onu. TikToker'da ve bağım qardım. Videonu da hamayda, VTV2 botda şəhv çarılıyorum, həhv çarılıyorum. Korucum ki, söhbət qardır. Bəb arada zahmet edir ki, bana malumat qədə bilər, mənə bazınamı. Ve sağlı beya, ve sağlı minnettarım. Ama TikToker tavarada, da fağır ağırım, yaşamış bir olmuşlarım. Heç kim o koyunayım. Həşkərcün qap və yola qafı, havada mənə sədəşi azını. Həşkə hürmətlər ucun, həşkər ucun. Çünki əsə hər şey dəyişmə, insanın dəyişmə. Səftə bə vaxtı, bəsəm yodomədə, hamsiyə kinə, hamsiyə zua, avun isuadə hənəxikə, səqiyədə, nü bəyə pəydə qoyacaq, qanimşə hənəxikə, heç kəs içi nə oldu, aftəm onu hov bon. Əsə rəhu qafı bəvətə enni. Sağda hamsi kinə də hamsi zor hanaq qoy, bağıtın əmun, qoy, nun bə bəkən. Qoy, anqıl bəkən tisə bu. İli av ni coşi, səftə yolca qayba da aşı bə qa, ağıl aşdı səb. Əsə TikTok izəmunəyə, əsə müasir, hay qıda səqə telefon, kibindən qaçdı. Hürmət ni, səftədən hürmət ni, səftə bəyədə hürmət qardanin, həmən barəkat ni.